депортированы все азербайджанцы в одночасье с армянской земли. Birinci bunlar yeməlidir, sonra sən oturma olsa yeməyə. Yəni mən yoğursam, əvvəli evinə mən qaytaracağam. Bu anlayışlar var mı dünyada? Ordu qaçqın, kişi qaçqın. De görən görüm, harada ət var? Kartoşkadan başqa burada ət var? Hər gün orada qeyzi keçir. Necə keçirirlər? Komünist Partiyasını söyəndə, onda kişi istəyir çıxsın bunların qabağına, onda içində çıxmışdı. Bu insan qorxaq ola bilməz. Siyasətdə kişi və yalqız qadın məhsulunu yaradır. Nakit olun! Mən bir şey bilirəm, nakişilik bir də kişilik. Əgər ağlımın mənəvi dayağı yoxdursa bu ağıl faciədir. Bu ağıl mənə lazım deyil. Öz xalqının kəfən pullarına, hesabına malikanə tikdirənlərin düşmanıyım. Əzəmətli Azərbaycan naminə, Lalə Şövkəti, Liberal Partiyanı seçin. Səsinizi ALP-yə etimad edin. Nəticəsini özünüz görəcəksiniz. Axşamınız xeyir, əziz tamaşaçılar. Bugünləri bizim problemlərimiz çox Azərbaycanda, amma əfsuslar olsun ki, vaxtımız çox məhduddur. Ona görə mən hər problemə dair aydınlıq getirib, çox qısaca öz mövqeyimi bildirəcəyəm. Qarabağ problemi bizim hamımız üçün ən ağrılı və ən böyük problemdir. Amma bizim iqtisadi inkişafımız olmasa, xalqımız ac olsa, biz heç vaxt Qarabağ problemini həll edə bilmərik. Aç xalqın nə güclü ordusu, nə güclü dövləti ola bilməz. Ümumiyyətlə, zəif dövlət isə tam müstəqil ola bilməz. Ona görə birinci mən xalqın güzaranından, acınacaqlı vəziyyətindən danışmaq istəyirəm. Bugünləri xalqımız çox ağır vəziyyətdədir. 1 milyonu mühacirətdə bir çörək dalıcan gedən insanlarımız, əmək qabiliyyətdə olan insanlarımız, 1 milyon qaçqınlarımız, 1 milyon 200 min pensiyacımız ki, ayda müavinəti 12 dollardır. Müəllimlərimiz, həkimlərimiz, 35-40 dollara dolanır. Həkimlərimiz 11-12 dollara dolanır. Tələbələrdən də danışmıram, onların müavinəti 4 dollardır. Bunlar yazıqlar, bilmirlər, kitab alsınlar, körə gəsinlər, yoxsa ki, dəftər alsınlar. Bütün dünyada dövlətin qüdrəti, iqtisadiyyatın qüdrəti xalqın həyat tərzi ilə, həyat səviyyəsi ilə ölçülür. Bu ölçünün bir göstəricisi var. Ümumi daxili məhsulun adam başına düşən gəliri ildə. Bizim rəsmi statistikaya görə ildə adam başına 508 dollar düşür ümumi daxili məhsuldan. Bu gündəlik gəlir 1 dollar 39 sent eləyir. Bütün dünyada qəbul olunmuş göstəriciyə görə, əgər gündəlik gəlir 4 dollardan yuxarı deyilsə, o dövlət kasıb dövlət sayılır. Əgər isə 2 dollardan aşağıdırsa, artıq o dövlət ən kasıb dövlətlər arasında düşür. Bugünləri bizim Azərbaycan dövləti Dünya Bankının reyestrinə görə ən kasıb ölkələr qrupundadır. Bir də ki, onu yaddan çıxartmayaq ki, əgər adam başına düşən gəlir, gündəlik gəlir 2 dollardan azdırsa, onda bu insanlar, bu adam həm fizioloji baxımdan, həm psixoloji baxımdan deqradasiyaya uğrayır. Yəni, tənəzzülə uğrayır. Bugünləri biz baxsaq, bizim bütün maaşlarımız 2 dolları da ödəmir gündəlik ödəmir. Və belə bir vəziyyətdə firavanlıqdan danışmaq və yaxud iqtisadi inkişafdan danışmaq mənə belə gəlir ki, yersizdir. Bu, belə bir ağır vəziyyəti çoxları oyunən
bağlayırlar ki, biz Azərbaycan keçid dövrünü yaşayır. Bəli, Azərbaycan doğrudan da keçid dövrünü yaşayır. Amma keçid dövrünün öz məqsədi olur, öz istiqaməti olur. O istiqamətə görə öz nəticələri olur. Və adətən Avropa ölkələri keçmiş, bu keçid dövrünü keçmiş ölkələr 2-3 ildən sonra iqtisadi inkişaf və xalqın həyat tərzi yüksəlir. Orta əmək haqqına baxsaq biz, MDB ölkələrində müqayisə üçün mən təqribən göstərsəm, Rusiyada orta əmək haqqı 145 dollardır. Litvada 145 dollar, Qazaxıstanda 105 dollar, Belarusda 80 dollar, Özbekistanda 75 dollar, Moldovada 70 dollar, Qırğızstanda 60 dollardır. Bir Azərbaycandır, Gürcüstandır, Ukraynadır və Ermənistandır, orada doğrudan da bizim səviyyəmizdədirsə, bizim səviyyəmizdədir. Amma gəl onları bizi ilə müqayisə etməyək. Onların zəngin resursları yoxdur, enerji resursları yoxdur. Onlar qazı, nefti digər ölkələrdən alırlar. Biz isə bu boyda zəngin resurslara malik olan bir ölkəyik. Keçid dövrünü yaşayırıq. Yenə də deyirəm, keçid dövrünün öz istiqaməti var. Adətən özəlləşmə onun üçün keçirilir ki, onun nəticəsi, məqsədi var. Nəticəsi ondan ibarətdir ki, özəlləşmə keçəndən sonra dövlətdə orta təbəqə yaranır və çox varlılarla ən kasıbların gəlirlərin fərqi azalır. Biz artıq özəlləşmənin birinci mərhələsini keçmişik. Lakin biz bir günlərə rəqəmlərə fikir versək, yenə də deyirəm rəsmi rəqəmlərə fikir versək, görərik ki, əgər 90-cı ildə bizdə orta təbəqə 51% təşkil edilirsə, bir günlərə rəsmi məlumatlara görə 18%-dir. Qeyri-rəsmi məlumata görə heç 5% də təşkil etmir. Fərqə baxsaq, 10% əhali hansınız ən varlı əhalinin gəlirləri ilə 10% ən kasıb əhalinin gəlirlərinin fərqi əgər 90-cı ildə 7 dəfə idisə, bu günləri bu artıq 70 dəfədən çoxdur. Bunlar hamısı ona istinad edirlər ki, biz düz istiqamət götürməmişik və öz məqsədimizə çata bilmirik. Deyərsiniz ki, bunun əsas səbəbi nədən ibarətdir? Əsas səbəbi yalnız Azərbaycanda olan dövlət səviyyəsində olan korrupsiyada. Bugün Azərbaycanda korrupsiya belə bir səviyyəyə çatıb ki, bütün islahatları o artıq səmərəsiz edir. Amerika Birləşmiş Ştatlarının Dövlət Departamentinin hesabatına görə, bu da ki, rəsmi məlumatdır. Azərbaycanda olan rüşvətin səviyyəsi o qədər yüksəkdir ki, bütün islahatları səmərəsiz edir. Avropa İnkişaf Bankının hesabatına görə rüşvətsiz Azərbaycanda heç bir iş görmək mümkün deyil. The International Audit Beynəlxalq Təşkilatının hesabatına görə bizim məmurlarımızı illik xarici ölkələrdə olan hesabatda köçürülən pul 700 milyondan çoxdur. Bu, ümumi daxili məhsulun 70%-dir. Digər maliyyə qurumlarının hesabatına görə Azərbaycanda gizli iqtisadiyyat 65%-dir. Bunlar hamısı rəsmi məlumatlardırlar. Belə bir göstərici var. Əgər gizli iqtisadiyyat dövlətdə 65%-70%-dirsə, artıq o iqtisadiyyat kriminal iqtisadiyyat sayılır. Və o iqtisadiyyat heç bir səmərə, heç bir inkişaf verə bilməz. Mən yenə də deyirəm, mən istinad edirəm yalnız və yalnız rəsmi məlumatlara. Və mənə heç kim bir günləri irad tuta bilməz ki, bu məlumatları Lalə Şövkət deyir. Lalə Şövkət demir, bütün beynəlxalq təşkilatlar deyirlər. Bir günləri beynəlxalq təşkilatların rəyinə görə, biz korrupsiyanın səviyyəsinə görə Kamerunla Nigeriya səviyyəsindəyik. Və burada deyirlər ki, korrupsiya bütün dünyada var. Bəli, bütün dünyada korrupsiya var, amma bu səviyyədə, bu ölçüdə, bu totallıqda, bu cəzasızlıqda heç bir dünyanın ölkəsində yoxdur. İnandırım sizi ki, belə bir korrupsiyayla biz heç nəyə nail ola bilməyəcəyik. Və bizim ən əsas bir günləri problemimiz korrupsiyayla mübarizədir. Dövlət xəzinəsinin oğurluğu, o kəfən pulunu, qocaların kəfən pulunun, o uşaqların, yetimlərin payını oğurluq deməkdir. Cinayət var, cəza yoxdur. Belə bir ölkədə harda qanunlar işləmir, biz heç bir inkişafa çata bilmərik, heç bir inkişaf yolu ilə gedə bilmərik. Və ona görə mən bir günləri bu problemləri sadalamaqla sizin hamınızın diqqətini bu oğurluğa, bu rüşvətxorluğa cəlb etmək istəyirəm. Biz bu oğurluqla, rüşvətxorluqla mübarizə etməsək, hamımız, ona görə ki, burada müxalifətin də məsuliyyəti var. Xalqın da məsuliyyəti var,
ictimai nəzarət olmayan yerdə dələbəylik olacaq. Keçid dövrü Afrika ölkələrində keçiblər. Amma onların keçid dövrü oligarxiya rejimi yaradıb. Oligarxiya rejimi bilirsiniz nə deməkdir? O bir qrup, bir ovuc adamın maliyyə imkanlarının və bütün maliyyənin, dövlətin bütün maliyyəsinin və siyasətin ağalığıdır. Bu bir ovuc qrup hər şeyi əlinə alır və bu ölkələrdə adətən qanunlar işləmir. Yalnız güc qanunu işləyir və pul qanunu işləyir. Bu Somali keçib bunu, Nigeriya keçib bunu, Kamerun keçib bunu, Zair keçib bunu, Afrika ölkələri və aqibəti çox faciəli qutardı bunların. Adətən belə ölkələrdə həmişə ya inqilablar olurlar, ya çevrilişlər. Ayrı yolu yoxdur. Bunu dünyanın tarixin qanunlarıdırlar. Və mən ona görə bir günləri iqtidarı çağırıram ki, bunlar bunlara fikir versinlər, özlərini düşünsünlər. Bunlar bir günləri özləri özlərini məhv edirlər. Milləti də məhv edirlər, özləri özlərini də məhv edirlər. Burada ayrı yolu yoxdur. Mən xarşıya çıxmaq məcburiyyətindəyəm. Şənbə günü Azərbaycan televiziyasında Yeni Azərbaycan Partiyasının təmsilçisi Cavan Oğlan çox səviyyəsiz bir sözlər mənim haqqımda işlətdi. Maşından danışdı, mənim zənginliyimdən danışdı. O uşaq məktəbə gedəndə mən artıq professor idim. Bir də adi professor deyirdim, böyük vəzifə sahibi idim. O ki, qaldı maşınlara, Heydər bəy 90-cı ildə Moskvada təqaüdçü olanda mənim həm xidməti maşınım, həm şəxsi maşınım, sürücülərlə onun qulluğunda idi. Heydər bəy çox yaxşı bilir, mən hardan gəlmişəm siyasətə. Mən siyasətə zəngin gəlmişəm, maşınım da olub, evim də olub, bağım da olub. Üzr istəyirəm. Amma mən Azərbaycana gəlib dövlət tərəfindən verilən evdən imtina etdim qaçqınlara görə. Bunu elə heç kim etməmişdi. Heç bir hakimiyyət nümayəndəsi heç nədən imtina eləməyib bir günləri öz xalqına görə. Heç bir öz mənafəsindən keçməyib. Xalqın naminə, ona görə mənim alnım açıqdır xalqımın qarşısında. Yeni Azərbaycan Partiyasının sədrinə Heydər bəy mən sizə müraciət etmək istəyərdim. Əgər sizin yadınızdadır, siz 92-ci ilin noyabr ayında məni Moskvadan çağırdınız, təcili, ki biz bir yerdə sizinlə bu partiyanın proqramını və nizamnaməsini hazırlayaq. Orada biz sizinlə o proqrama bu partiyanın mənəvi dayaq məsələsini saldıq və dedik ki, sizin partiyanızın siyasəti və orada bizim partiyamız idi. Bizim partiyamızın siyasəti mənəviyyət üzərində qurulmalıdır. İndi ki, mən görürəm bu cavanları siz salmışsınız təhqirlə, söyüşlə, çox səviyyəsiz cavanlardılar, deyim sizə. Bunların nə biliyi var, nə savadı var, nə təcrübəsi var. Ümumiyyətlə, heç tərbiyələri də yoxdur. Sözünüz var, söz danışın. Heydər bəy, Yeni Azərbaycan Partiyasında çox ləyaqətli, çox təmiz, çox ağıllı insanlar var. Mən istərdim ki, onlar sizi təmsil etsinlər. Sizin ağır gününüzdə onlar sizin yanınızda olublar. Bu partiyanın təməlini qoyan onlardılar. Bu cılız adamları bir günləri, bu uşaq-uşağı bir günləri siz bu meydana salmaqla özünüz hörmətdən düşürsünüz. Heydər bəy, mən bunu istəməzdim. Əziz tamaşaçılar, hər bir siyasi polemika mütləq intellektual mahiyyət daşıyır. İntellektual yük daşıyır. Əgər siyasi polemikada intellektual yük yoxdursa, intellektual mahiyyət yoxdursa, bu artıq polemika deyil, siyasət deyil. Bu bayağı bir bazardır. Və ona görə istərdim ki, siz yalnız o adamları eşidəsiniz, hansı doğrudan da sizdən danışırlar, siyasətdən danışırlar, sizin güzaranınızdan danışırlar, sizin ağrınızdan danışırlar. Qalanı hamısının heç bir əhəmiyyəti yoxdur. Çox sağ olun. Əzəmətli Azərbaycan naminə Lalə Şövkəti Liberal Partiyanı seçin. Səsinizi ALP-yə etimad edin. Nəticəsini özünüz görəcəksiniz.